ABŞ'da evli olan cütlük hakkında yayılan haber herkes tarafından maraqla karşılanıb. Big Az xarici mətbuata istinadən haber verir ki, cütlük idman salonunda tanış oldukları Kimberly Slagley adlı kızla dost olub. Dostluk bir müddət sonra sevgiye çevrilib. Onların hayat hikayesini olduğu kimi təqdim edirik. İdman zalı olan Mari Barillas həyat yoldaşı, həmçinin iş ortağı olan Leo adlı şəxslə 17 yaşında ailə qurub. Evləndikdən sonra Leo İraq, Şrilanka, Koreya və Şimali Karilanda xidmət edib. Cütlük 2010-cu ildə gimnaziya açıb. İki uşağı olan cütlük idman zalı açmağı qərara alıblar. Cütlük 2015-ci ildə zala gələn Kimberly Slagley adlı xanımla tanış olublar və beləcə ər-arvad hər ikisi Slagla ilə sevgi yaşamağa başlayıb.